Əziz dostlar, yaman tac var küçədə, yollarda, küçə və prospektlərdə odur ki, diqqətli olun. İnanın, bir saylasan xidmətdən gənclik metro stansiyasına qədər böyük bir məsafə yoxdur. Amma inanın, ora gələnə qədər mənimki mənə gəldi. Allah səbir versin. İki damcı yağış yağan kimi Bakı küçələri iflic olur. Hələ biz qışı qoyuram kənara. Heç payıza hazır deyilmişik. Və səhər saatlarından etibarən sftaforlar iflic vəziyyətinə düşdü və işləmədi. Xaçların isə ucu bucağı bəlli deyildi, əziz dostlar. Hər halda, istənilən halda, istənilən qurumlar işə hazır olmalıdırlar. Xaçlarda ucu bucağı xaçlarda artıq səbirləri daşan sürücüləri görürdüm. Həqiqətən ürəyim ağrıyırdı. Avtobuslarda sərnişinləri görürdüm. Saatlarla avtobusun içində qalmışdılar. Həqiqətən ürəyim ağrıyırdı və bəzi küçələrdə sanki gölməçəni xatırladırdı bizə ki, bizə qayğımız çatmırdı. Hər halda, yəni bu hələ yağışdır. Bu hələ yağışdır. Görün, qar yağsa nə olacaq? O yüzdən Bakıya qar yaraşmır. Deyəndə kimlərin sağlığına gəlir, amma gəlməsin, Bakıya qar yaraşmır. Bu vacibdir. İndi artıq o fikir dəyişməliyimi? Bakıya heç yağış da yaraşmır. Bunu bilmirəm artıq. Fövqəladə Hallar Nazirliyi Binə Qədir ayını və Yasamal ayını səhv edirəmsə, evdə çarəsiz qalan şəxsləri xilas edərlər, onların evlərini su basmışdır. Hər halda istənilən bir yanaşma ilə fəsadlarını yağış göstərdi. Bugün külək zəif idi, amma sabah saniyədə 35 metr külək əsəcək. Şimal qərbiyə, güclü külək, xəbərdarlıq olunub. Üstə gəldi yağış, bəzi anlarda yağışın şiddətli olması gözlənilir. İntensiv daha doğrusu yağış gözlənilir. Şiddətli külək əsəcək və intensiv yağış. Odur ki, diqqətli olun. Ağacın ətrafılarında, altında maşını saxlamayın. Küçələrdən də keçərkən binaların altından və s. diqqətli olun. Bax, bu vacibdir. Və sizə səbir arzulayıram. Sizlərlə bir tıxacda. O tıxacı ki, bugün gördüm, elə söhbətə belə başlamaq istərim. Yəni, həqiqətən Bakı yolları, paytaxt Bakının küçə və prospektləri haradan başlayın? Bak, Gənclik metrosundan tutmuş, 28 may metrosu, 20 yanvar. Valla, çox xuydu bugün tıxacılar. Hətta indi də var. Mən əminəm ki, indi də var və bir çox sürücü zəng eləyəcək ki, Anar bəy, saatlarla və yaxud da dəqiqələrdən tıxacdayam. Tıxacdasınızsa, səbriniz daşıbsa, bir balaca əsəbləşmişsinizsə, hövsələniz daralıbsa, zəng eləyin 596-7500-də da danışaq və bu proqram əhvalınızı qaldırmaq üçün əlimizdən gələni eləyəcəyik. Siz idmanda efirindəsiniz və bu dəqiqələrdən itibarən, bu saniyələrdən itibarən Baksıl Arenada Neftçi Qarabağ qarşılaşması Azərbaycan çempionatında daima iştirak edən iki komandanın mücadiləsi keçirilir. Turun növbəti maçları şənbə və bazar keçiriləcək. Bu havada meydançaya çıxacaq futbolçulara yalnız uğurlar və can sağlığı arzulayıram. 596-7104. Bugün biz final eləyəcəyik, amma etmirik. Səbəbini də deyəcəm sizə. Əziz dostlar, idmanda komandasının yaxın günlərdə bir səfəri gözlənilir. O səfəri gələn həftəyə nəzərdə tutmuşduq. Amma işimiz biraz uzanır və səfər də olduğundan proqramımız da olmayacaq. Onu da söyləyim sizə. Olsa da fərqli günlərdə olacaq. O yüzden bu finalı biri bilmirəm. Yəni, inan, hələ ki, mən də xəbər gözləyirəm qarşı tərəfdən. İndi xəbər gələn kimi biz veşimizi çantamıza hazırlayıb gedəcəyik. Müsahibələri alıb da gələcəyik. O yüzden hələ ki, gələn həftədə buradayıq.
Növbəti həftəyə bilmirəm, söz verə bilmərəm. Amma ən azı noyabr 8-nə kimi buradayıq və efirimizdə olacaq inşallah. Və 596-7504-də aktivdir. Finalımız gələn həftə olacaq inşallah. Amma Elçin Həsənzadə, Murad Qafarov, Arif bəy və Çingiz bəy finaldadır. 5 bəy finalçımız, hələ də xanım finalçımız yoxdur. 6 noyabr Milli Radio günüdə özəl bir proqram düşünürəm. Görək, istəyim alınacaq mı? Alo. Salam. Kimlə danışırıq? Necəsiz? Tıxacdasınız yoxsa evdə? Haradadır o tıxac? Çoxdur mu? Ucu bucağı bilinmir mi? Toğurda. Yağış yağır mı hal-hazırda? Demək olar ki, yox. Niyə iki damcı göydən yerə su deyən kimi svetoforlar da işləmir? Küçələr iflic olur. Nə baş verir? Qardaş, 2016-da da hazır deyilik, 2006-da da hazır deyilik, 2000-də də hazır deyilik, 2018-də də hazır deyilik, 2019-da da hazır deyilik, 2020-də də hazır olmayacaq. Yaxşı, o zaman nə vaxt hazır? Onda hazır olacaq. Niyə əzəlliyinə 21, onu anlaya bilmədim. İnşallah, tək, qardaşım, tək. Final, o final ki, siz də çıxmaq istəyirsiniz. Bilirsiniz niyə, çünki zənglərimiz çoxdur. İndi boğçamızı qarışdıracaq Elnur Əsəd və bir him təqdim edəcək, sizə də variantları verəcəm. Yaxşı mı? Dildar adadır. Mənə demişdi gələcəm, amma elə gəl. Nəsər adam deyə bu. İndi orada şey qoydan onlar qulaqçı boy biləcək işte. Aa! Feyenoord. B. Porto. Diqqətiniz məndə olsun. A. Feyenoord. B. Porto. C. Braga. D. Benfica. Bilmirəm, yəni təxmin edirsən. Braga. Qəbul edinmi? Elnur gəl, Ankara'da alır elə. Son qərarınız. Feyenoord, Porto, Braga, Benfica, cavab. Tapana gəldim. Cavab. Braga. Braga. Qəbul edin mi? Etdim, mən qəbul edin. Çox istədim, çox. Amma nöqtədiniz. Qulağa sax. Takdirən deyirdiniz ki, eşitmədim, qalib oldum ya yox. Ha. Bu bankrot səsini nə eşitdiniz? Xoş oldum, onu bilmirəm. Təşəkkürlər. Hə, davam edirik. Sıra sizdədir. 596-7104 him ziyafətidir. Bu ziyafətə hər kəs dəvətlidir. Bunun üçün 596-7104 aktivdir. Əziz dostlar, noyabrın 1-idir. Və mən səhv eləmirəmsə, birazdan özü bu barədə dəqiqləşməni edər məndən. Bugün Juventus futbol klubunun yaradılması günüdür. Səhv eləmirəm. İndi onu Elnur Əsəd birazdan mənim üçün dəqiqləşdirər. Amma yaddaşım aldı atmırsa məni. Bugün Juve futbol klubunun yaradılması günüdür. Klub 1899-cu ildə yaradılıb. Səhv eləmirəm. İndi səbəbkən Juve-dən onu dəqiqləşdirər. Əziz dostlar, Neftçi Qarabağ maçında nələr baş verəcəksə hesablarda mən bunu sizə çatdırmağa çalışacağım. Maç CBC Sport'dan verilir və gözünüz oyunda, qulağınız FM 104-də olsun. Və mən dostlara təşəkkürlər bildirim. Mobil telefon uğrunda yarış gedir. Hər kəsə uğurlar. New Telekom'a təşəkkürlər. Azərbaycanda telefon mağazaları çoxdur, amma New Telekom'a çatan yoxdur. Nərmanov metrosunda üzbəyiz, metro Nərmanov metrosunun yanı. Nərmanov Parkı ilə üzbəyüz. Ağa Neymətova 90DD yerləşirik. 050 və 070-də 422-2327 WhatsApp 055-422-2327 Powermaklardan tutmuş mobil telefonlara, qulaqlıqlardan tutmuş telefon aksesuarlarından kimi bizdə var.
Teşekkürler New Telekom'a. Hatta dinleyicimiz de var. Ama bizi gözlesin. Döner Rüyan Xalası kızı. Aygül Arzu buradaydı. Müğənni dostumuz. Ağası Nesirovla birlikte. 28 yaşında olan minnettarım Milli Bankın yanı yeraltı keçirilen güzel ətirlər ve saatler bizde. Münasib qiymətdə 055-486-1625. Bugün Juve'nin yaradılma günüdür mü? Bəli. 1 noyabr. 99'da yaradılıb mı? 97'de. 97'de. Haa. 122. Bəli. 122 il çempion yaradılmış. Utanırsa nereden Juventus'a söz deyelim? 122 il yaradılmış komanda 25 ildir çempion olabilir. 2 dəfə Çempionlar Ligası qalibiyyəti 122 ildə 2 dəfə Çempionlar Ligası utanmırsınız. 7 dəfə Çempionlar Ligasının finalında oynuyor. Final kime yarıyor? 3 dəfə final kime lazımdı? O kime lazımdı? Daha sonra 35 dəfə İtalya çempionu. O kime lazımdı? Acaba Parmanı Genoa'nı dursun. Ya 122 ildə 2 dəfə Çempionlar Ligası ayıp değil mi kardeşim? Ve ümumiyyətlə bütün klublar arasında ilk yeri neye göre tutur? Harda tutur onu deyim size. Neye? Tez bir zamanda o kolleksiyonu dolduran komandalar. Yani Çempionlar Ligasında, Avroliganı ve İtalya Çempionluğu ve İtalya Kubokunu bu dört naliyyəti bir de Super Kuboku. Bütün naliyyətləri daha tez müzeyini aparan Juventus olur. Kifaydı. Flowers of Baku'ya teşekkürler. En güzel kompozisyalar bizde. Buket ve sebet şeklinde. Hükümet evinin arkası Puşkin Küçesi 11, Xəqani Küçesi'nin keşifmesinde iyileşirik. 012-491-93-91-077-390-0002 WhatsApp nömrəmizdir. Alo. Alo. Salam. Salam. Sizinle danışırıq. Emil. Emil. Məmmədov. Yox, Quliyev. Necəsiz? Sağ ol, necə? İlk dəfə mi danışırıq sizle? Bəli. Necə oldu programa qoşulmağa qərar verdiniz? Zəhət ilk dəfə də mi dinləyirsiniz? Yox, dostum məsləhət gördüm. Adı nədir dostunuzun? Elçin. Elçin. Bizdə finala çıxın. Həsənzadə Elçin? Bəli, dostum deyil, dayım. Dayınızdır. Salamlayırım bütün dayıları. Çox sağ ol. Emil bəy, idmanla vurduğunuz aranız necədir? İndi yox, əvvəllər. Əvvəl. Ha, ona görə. Avtomobiliniz var mı? Yox, mənim 17. 17 yaşımız var. Ben. İnanın ben size 30-35 yaş verirdim. Biraz köşe. Yok sesin köklüye var mı adiyatı? Var, bana da mağırlar. Niye arıqlamırsınız kardeş? Sağırlardırıp niye kaçmırsınız? İnanırsınız öyle bir şey yemekler kaçırdı. Haa. Keyfiyyeti aşağıdır. Emil Bey çekiniz ne kadardı? Öyle de kök değilsiniz ki kardeş. Yok. Ben dedim bir 95 falan varsın. Yok. O zaman yakışırsınız. Elinizi korkutmayın. Başlayalım mı? Buyurun. Size emin seslendireceğim. Tapsaz finaldasınız. Yakışır mı? Tahir Paçoğlu finalda iştirak edecek size gel. Finala çıksanız. Kim seslendireceğim? Tamam. Him futbol komandasının himnini seslendireceğim. Hansı olduğunu siz diyeceksiniz. Yaşlı mı? Gelin dinleyin. Necəsa? Au! Nəb səbə verim ki, kafi yoklanlar yoktur. Kafi yoklanlar yoktur. Zahane olsun. Zahane olsun. Zahane olsun. Zahane olsun. Zahane olsun. Hele yok. Seslendirdiğim him hansı futbol kulübünün himnidir? A. Eşitirsiniz mi beni? Beni. A. Wolfsburg. B. Mainz. C. Bayer Leverkusen. D. Köln. Bu Almanya'nındı. Böyle. Ama bütün kulüplarda ile Alman kulüplarda. Bayer Leverkusen, Mainz, Köln, Wolfsburg. Bağışlayayım. Bunun birincisi, ikincisi, ikisi de Almandır. Yok. Aziz kardeşim. Aynen. Seslendirdiğim him bu dört variyattan birinin himnidir. Bir de gideyim. Wolfsburg, Bayer Leverkusen, Köln, yoksa Mainz. Köln olsun, Köln. Belki Bayer Leverkusen. Belki de. Ama Bayern'a kömek isteyebilirim. Yok öyle bir şey. Buyurun. Köln yazdı, Köln. Belki Mainz. Yok siz Köln yazdı. Son kararınız. Belki ben size kömeği değilim. Çok sağ olun. Canım sağ olun. Orta daim finalda. Daim finaldadı. Çok sağ olun. Allah'ım. Kabul edin mi? Canım sağ olsun. Orta böyle bir şey çıkmasa. Pulu duymur ama. Hayır. Sağ olun ki bu radyoda bunu teşkil edelim. Gel
Gəlin qulağa sağ, tələsməyə, görək köyün cavabı düzdür mü? Getdiniz dayınızın yanına. Ara. Sinara. Eldar Məmmədli buradadır. Xoş gördü. Necəsə? Şans xeyir. Qardaş, bizim ya ayrılar, biz niyə görüşə bilmirik? Biz niyə qovuşa bilmirik? Eldar görən sevinir. Müəyyən bir səbəblər var. Yaxşı olun inşallah. İnşallah. Bir işlərimiz var, görək qaydası. Hə, yəni görək cavab nə vaxt gəlir də gedirik. Bu qədər. Salamlayıram, mən də hər kəsi salamlayıram. Düzdür, formatı dəyişmişəm. Hələlik. Hələlik, müvəqqəti olaraq. Hələlik, çünki bu aralar başlıqsa o qədər qarışıqdır ki, yəni hər an cavab gözləyirik. Hər an cavab gözləyirik. Hər an cavab gözləyirik. Əmrəzi, nə istəyirsiniz? Alo. Elnurun vaxtıdır, getməlidir. Kimə danışırdı? Elçindir. Siz finalda deyilsinizmi? Finaldayım. Sadəcə ben geldim size salamlaşma için. Hem de ki size dönün ki böyle şey ve teşekkürler. Bilmiyorum. Çok güzel, yaxşı deli salamlaşma. Siz var olun, siz daha güzelsiniz. He, aziz dostlar. Eldar işler necə gedir? Ne oldu? Niye sağlasan yere Eldar onu? İşler necə gedir? Her şey yolundadır mı? Yaxşıdır, her şey qaydasında da Allah'a şükür olsun. Bizim bugün finalımız olmalıdır ama saxladık gəlinlikdir ya. Çünki hələ də xəbər gözləyirik. Biz finalı erkən eləyə bilərik hər an. Gələn cavab əsasında. Tamam, bir tane ya bugün gözmə, başqa deyidir. Bu olur. Yaxşı da şey, nə yapalım. Zəngimiz var, qal eləyək. Alo, sonra sənə bir hadisə danışacağım. Buradan Azana Qarəcə oğlu salamlayıram. Yani, var olsun, yani. Allah kəmək olsun. Alo. Alo. Salam bəy, kimdə danışdı? Dünən Elcandı. Dünən Elcandı. Təqdim etməyə gördün mü? Dünən Elcandı. Bak bugün kirdi. Bugün de Elcandı. Bugün bir derdi. Elcan her desem tacdasan mı? Tacda bağlar sana ne anlıyor yoldum sanki. Ha tarafta öyle hemen yerde. Ya ya, daha başka bir şey var. Reklam yapalım. Reklam yapalım. Dünyaların sonuçta var da sen tıraçla. Tüm yegane şahı sarayı kazandı. Bize ne hayır var ona bunu çekirsin. Elcan. Aha. İndi Eldar boğçamızı karıştıracak. Sana bir him seslendirecek. Variantları ver. Ne him seslendirecek? Fenerbahçe himni seslendi. Tapımda ses var. Başka arzun var mı? Başka arzun var mı? Tamam, kulağı hazır olma. Bir tane ver, ağzıma gelen himni. Sen neyse seni bir tane ver senin gözüne. Sana bir tane hadise daha çözüm. Karnın tırlacak gibi. Sen şey, sen öyle Ha, Elcan. A, Newcastle. B, Leicester. C, Everton. D, Tottenham. Kömək eləyim ki, bu dörd variantdan biri düz cavab. Juventus azarkeşi orada bir ve buradadır. Bəli. Bugün Juventus'un yaradılması günüdür. 122 ile yaradılmış komanda yalnız 2 defa Çempionlar Ligasını götürüp. Bir ne olacak ki? Yaxşı cevap. Tottenham. Seni ürəkdən kulağa sal. Seni ürəkdən təbrik etmək istəyərdim. Cevabı düzləsəydim. Teşekkürler. Baxdım da fikirlərim. Endur gedir mi? Qal 9-da bir yerdə gedir. Görək, sağ ol. buradayıq, saatin tamamına kimi. Endur işləməsə də biz işləyirik, yəni 21-ə kimi buradayıq. O, 100%. Tac var idi mi yolda? Kifayət qədər çox idi. Uzun, ucu. Demək olar ki, hər yerdə tac var idi. Deyirəm də, iki damcı gödən yerə yağış yağıb, Bakı iflic olub. Xüsusən də ki, bu hava şəraiti ilə bağlı olaraq. Qardaşım, danışacağım deyəcələr anlar danışdı. Rusiyada yağış yağmırmı? Türkiyədə yaşayır. Yox, orada da tıxaclar var. Yox, buradakı kim idi mi qardaşım? İki damcı yeri. Bəzən bizlərdən də çox. Qardaş, işləmək lazımdır. İşləmək lazımdır. Niyə sifitaforlar səhər işləmirdi? Onu bilən mənə cavab verə bilən var mı? Razıyam ki, biz biraz gec reaksiya veririk. Yəni bu biz görürük ki, hadisə olsun sonra əl qata qoydunuz. Amma həqiqətən də bütün yollar demək olar ki, bərbad. Bağlı. Bir sayılı asan xidmətdir. Çox gec sərgi. Görməkəli yollar var və bir sayılı asan xidmətdən gəncik metro. Mən də kifayət qədər vaxt itirdim. Bəli. Dəhşətli bir mənzərə idi. Alo. Alo. Alo.
Ne oldu? Sesimiz mi hoşuna gelmedi? Efe koşulup danışmamaklar başladıysa işimiz ağır olacak onda. Biz bana Instagram'ımızdan görürler bizi. Tamam, reklam vermişsiniz. Yok, gidelim mi reklam? Gidelim.